Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində məktəbə, bağçaya, dayanacağa yaxın 92-170 nömrəli marşrut avtobusun dayanacağına yaxın 3 otaqdan ibarət həyət evi çıxıb satışa, təcili çıxıb bu ev satışa, ev əşyalı satılır, bura zirzəmisidir. Həyətinə bu hissədən baxaq. Geniş küçəsi var. Qoşadaşla inşa edilib. Kombi sistemidir. Bura dəhlizidir. Solda bu hissədə mətbəxtdir. Evin ilkin qiyməti təyin olunub 72 min manat. Real alıcıya qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Geniş dəhlizi var. 2 yataq otağı var. Bura 1 yataq otağı. Bura 2-ci yataq otağı. Əgər sizin də satışlı əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Sanitar qovşağı ayrı-ayrıdır burada. Baxaq sanitar qovşağına da. Bura qonaq otağıdır. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlə sağ olsun. Sağ olun, bugünlə bu qədər.